Müşahim biz açığı mən şəxsən 30 ildə diplomatiyadan qələbə gözləyirdim. Düzdür, söz yox ki, o danışıqlar prosesi faydasız oldu müəyyən səbəblərdən ki, bu səbəbləri gözəl bilirik. Amma diplomatiyada ilk zəfərimizi qazandıq. Yəni, qansız, qadasız bu torpağı qaytarmaq 30 il bunu da gözləmişik. Yəni, döyüşdən ziyadə, bəlkə də birinci, ilk bunu gözləmişdik. Bu da bir qələbədir, bu bir tarixdir. Mən bayaq bizim söhbətimizin əvvəlində diplomatiyamızın tarixi qələbəsindən danışdım. Yəni, Qarabağ müharibəsi başlayandan üzüb yana ilk dəfədir ki, diplomatik yolla rayon geri qaytarılır və özü də Ağdam kimi böyük bir rayon geri qaytarılır və mən burada bir neçə qələbə istiqaməti üzrə danışmaq istəyirəm. Təbii ki, Azərbaycan elə Qarabağ münaqişəsinin haqqında verdiyi məlumatlarla, bəyanatlarla kimin haqlı, kimin haqsız tərəf olduğunu səmimiyyətlə sübut elədiyinə görə qələbənin də kimin tərəfində olacağına anons verirdi. Ermənistan deyəndə ki, Qarabağ Ermənistandır nöqtə, bu yalan idi. Azərbaycan deyəndə ki, Qarabağ Azərbaycandır, nida işarəsi bu doğruydu. Azərbaycan bütün istiqamətlər üzrə ilk növbədə səmimiyyəti ilə, doğruculuğu ilə qalib gəlirdi. Prezident İlham Əliyevin yeri gəlmişkən bu da maraqlı bir jesti. Mən deyim sizə ki, son günlər mən prezidenti daha çox hərbi qeymdə görürdüm, Ali Başkomandan qeymində görürdüm. İstər Füzuli, Cəbrayıl, ondan qabaq Şuşanın işğaldan azad olunması günü münasibəti ilə Şəhərlər xiyabanı etdi müraciətdə. Bugün artıq prezident kostyumdadır, mülki qeymdədir və yəqin ki, diplomatik qələbəni elan eləməyin... Qeymi odur. Qeymi odur. Bu baxımdan mən diplomatik qələbə ətrafında daha çox danışmaq istəyirəm. Və hesab edirəm ki, bu Azərbaycan prezidentinin apardığı siyasətin məhz diplomatiya, beynəlxalq kursla bağlı ümumi işinin nəticəsidir. Prezident İranın, Azərbaycanın xaişi ilə öz səmasını bağlamağını qeyd elədi. Rusiyanın faktik olaraq, xüsusilə bu bəyanatın imzalanması zamanı vərəfəsində göstərdiyi böyük çabaları qeyd elədi, cəhdləri qeyd elədi. Doğrudan da Vladimir Putinin bir neçə gündən qabaq verdiyi müsahibə əslində müxtəlif insanlarda nə vaxtsa baş qaldırmış və baş qaldıra biləcək bütün sualların nöqtəsi idi Rusiya tərəfdən. Putin Azərbaycan ərazi bütövlüyünü növbəti dəfə etiraf elədi və Dağlıq Qarabağın Azərbaycan ərazi olma, Azərbaycan ərazisinin tərkib hissəsi Azərbaycan ərazisi olduğunu elan elədi. Tarix boyu bunun belə olduğunu elan elədi. Və əslində Rusiya prezidentinin çıxışı Azərbaycanın nə vaxtsa vətəndaşlarının küsdüyü, incidiyi Rusiya Federasiyasının prezidentinin çıxışı deyildi. Bu artıq bu hadisələr zamanı Azərbaycanla müttəfiq kimi davranan Rusiyanın çıxışı idi. Eləcə də Gürcüstandan danışdı prezident. Eləcə də Türkiyənin biz diplomatik beynəlxalq fədakarlığını qeyd eləməliyik. Bu baxımdan mən məsələn fikirləşirəm ki, Ağdamın qələbəsi ilk növbədə Azərbaycan diplomatiyasının qələbəsidir. Nə qədər adamlarda biz sosial şəbəkələri nəzərdə tutaraq nə qədər adam deyirəm. Çünki əslində xalq, əhali tamamilə böyük, tamamilə gigant, tamamilə nəhəng bir miqyası təsəvvür eləməyə imkan verir. Amma sosial şəbəkələrdə xüsusi idarə olunan qruplar var idi, o idarə olunan qrupların ortalığa attığı şübhələr konteksti var idi, filan var idi. Bu baxımdan mən düşünürəm ki, Azərbaycan prezidentinin bugün Ağdamın işğaldan azad olması barədə etdiyi müraciət əvvəlinci müraciətlərdən bir sıra istiqamətlə üzrə fərqlənir söhbətimizin gedişində mən bunları şərh eləməyə çalışacağım. Müşahim Əlim, bu xəritəmizin hər bir zərrəsi, hər kvadrat santimetri bizim üçün əzizdir, doğmadır, söz yox. Amma Ağdamı məxsusi edən nələrsə var. Mənim üçün məxsusi edən şeylər bəlkə bir başqadır, sizin üçün bəlkə bir başqadır. Amma Ağdamı məxsusi edən nədir? Bax, Şuşanı da məxsusi edən anlayışlardan danışmışdıq. Mən 1993-cü ildə Ağdamda sonuncu stand-up eləmiş jurnalistim. Və mənim orada stand-upım Ağdam xiyabanında idi, Şəhərlər xiyabanında. Səhv edəmirəmsə, o vaxt, mən stand-up eləyəndə rəqəm 5000 idi. Və bir müddət sonra mətbuatda belə məlumatlar yayılırdı ki, axı Ağdam süqut etməməli idi, Ağdam bizim bayraqlarımız olmalı idi, qələbənin kökü, qələbənin təməli orada qoyulmalı idi. O sualların cavabını hərə bir cür verməyə çalışırdı. Kimisi bəraət qazandırırdı, kimisə o vaxt Azərbaycanda
siyasi hakimiyyətdə olan insanların fəaliyyətini misal gətirirdi falan. Mən o günləri xatırlayıram və yadıma düşür ki, müsahibələrimdən birində bir nəfərində xatırlamıram. Amma deməli bu Ağdamın icra hakimiyyəti binasının ətrafında bir ərazidə idi. Orada belə bir söz dedi və dedi ki, Ağdamın bütün vuruşmaq imkanı olan insanları Qarabağ uğrunda həlak olduqlarından Ağdamın özünü şəhər olaraq qorumağa qüvvəmiz qalmadı. Və bu doğrudan belə idi. 5000-ə yaxın insan şəhid olmuşdu. 5000-ə yaxın insan. Mənim Ağdamın həmin o günlər və bu günlərdə elə yadımda qalan əsas məziyyəti, əsas yadda qalan o qabarıq keyfiyyəti, xasiyyəti buydu, xüsusatı buydu. İkinci bir mənim yadımda qalan, Ağdam mənim yadımda nə ilə qalıb? Ümumiyyətlə, mən Ağdam rayonunda ilk dəfə olmuşam elə hərbi hərəkətlər başlayanda, 1991-ci ildə. 1991-ci ildə olmuşam və o vaxt biz Fərrux və Cinli kəndləri arasında ilk toquşmaları lentə alırdıq. Və o toquşmaları lentə almağa gedərkən bizim polis əməkdaşlar, yerli polis əməkdaşlarla görüşlərimiz olurdu. Payız vaxtı idi. Noyabr idi, oktyabrın axırı idi. Hər halda havada bir sazaq var idi. Polis əməkdaşları şineldə idilər. Onların şinellərinin düymələrini izolentlə bağlamışdılar. Əvvəla bu izolentlə bağlanmağın səbəbi və mənasını mənə izah elədilər. Mən başa düşdüm ki, o parıltı verməsin deyə qarşı tərəf onu... İşıq əks etdirməsin. Bəli, bəli, bəli. Ona görə bağlayırlar ki, o tərəfə belə bir, rusca desək, paskaska verməsinlər, yəni əl yeri qoymasınlar. İkinci isə ilk dəfə idi mən Ağdamda çəkiliş meydançasına yola düşərkən, hadisə rayona yola düşərkən bizim maşınlarımızın faralarını söndürməyə bizə tapşırmışdılar. Və biz qaranlıqda maşının faralarını söndürürdük. Qabaqda faranın, elə bil ki, qabağı ilə kimsə piyada gedilməli idi və biz onun köynəyinin işartısına yavaş-yavaş, adım-adım yaxınlaşırdıq. Mənim Ağdamdan yadımda qalan həm də budur. Üçüncü, təbii ki, mənim Ağdamdan yadımda qalan o vaxt Azərbaycanın xüsusilə Dağlıq Qarabağda Şuşanı biz tərk edib çıxandan sonra, ermənilər onu işğal edib çıxandan sonra əsas mərkəz oldu Ağdam. Və Təşkilat Komitəsi də Ağdama yerləşdi, Xocalı soyqırımında qətlə getirilmiş insanlara meydid ora gəlirdi. Bir növ, Ağdam bizim dərdimizin paytaxtı idi. Bizim həm vətəndaşlarımızın əhval ruhiyyəsinin bir termometr kimi ölçüsək. 36. Bəli, bəli, oradan yuxarısı olduğunu. Yox, o deyildi. Əksinə, orada biz bütün o hərarəti görürdük. Hərarəti görürdük. Başqa bir tərəfdən də Ağdam bizdən ötürü həm də simvol idi, rəmzi idi axı. Bu baxımdan mən məsələn Dağlıq Qarabağ rayonunun mənən ötürü iki dənə baxmayaraq ki, Dağlıq Qarabağa aid deyildi Ağdam. Dağlıq Qarabağ mənəvi ərazi hesab eləsək, iki çox böyük şəhəri var idi. Biri Şuşa, biri Ağdam. Ağdam təkrar edirəm, simvolik olaraq Dağlıq Qarabağın şəhəri idi. Və bugün mən qayıdıram bayaqları Azərbaycan Respublikası Prezidentinin müraciətinə. Bugün biz danışırıq qələbədən, Ağdamı biz geri aldıq, diplomatik müstəvidə qələbə çaldıq. Bütün bunlar öz yerində, bütün bunlar hamısı faktdır. Amma yenə də müxtəlif istiqamətlərdən danışmaq istəyirəm. Məsələn, burada gəlin İlham Əliyevin Ağdama gedən yolunun qısaca bir trayektoriyasından hərəkət edək. 1 Mart 2006-cı il, 17 Yanvar 2008-ci il, 4 Oktyabr 2008-ci il, 11 Noyabr 2010-cu il, 6 Avqust 2014-cü il, 1 May 2016-cı il, 3 Dekabr 2016-cı il, 5 Noyabr 2018-ci il, 3 İyun 2020-ci il və bir də 20 Noyabr Ağdama Milli Dövləti qayıdışın elan olunduğu gün. İlham Əliyev fikir verirsinizsə, prezident seçiləndən sonra həmişə ya Ağdama diqqət yetirib, ya ayaq basıb və bugün Ağdamın Azərbaycana yenidən qayıtması həm də bu ardıcıl siyasətin nəticəsidir. İqtisadi istiqamətlər üzrə elan olunmuş qələbə, biz hər il Davosdan bu qələbələrin elanlarını işləyirik. Hərbi qələbələrimizdən artıq danışdıq. Şuşa, məhz 8 noyabr Şuşanın zəfər günü, Azərbaycan ordusunun yəqin ki, həyatının, taleyinin, tarixinin ən möhtəşəm günü kimi tarixdə qalacaq, taleyində qalacaq. Diplomatik qələbəmizin elan olunduğu bugün, yəni
mənəvi yüksəlişdən danışmırıq, çünki Azərbaycan xalqı bu günləri mənəvi yüksəlişin elə bir nöqtəsindədir ki, orada yəqin ki, bəlkə də çox yüksək olduğu üçün kimlərinsə havası çatmır. Yəni, mən o yüksəliyi təsəvvürümə belə gətirə bilmirəm. Yəqin ki, bu hissiyat üçün xüsusi bir ölçü lazımdır. Və digər məsələlər, ümumilli səviyyədən danışmırıq, ona görə ki, insanların bunkerlərin içində qəlpədən gizlənmək, qorunmaq, uşağını dəfn eləyib geri qayıtmaq anında Ali Baş Komandana etdiyi dualar, Azərbaycan ordusuna etdiyi dualar, qələbəni qazanmağımız, qələbə üçün hər şeyə hazır olmağımız. Mən Naxçıvan Muxtar Respublikasının, yəqin ki, bazar günü biz bu barədə material verəcəyik, bəlkə də bu günləri verəcəyik, bilmirəm. Mən bu materialı tapışırmışam, uşaqlar işləsinlər. Raqufun səhv eləmirəmsə, anasıdır. Onun müsahibəsinə baxdım və doğrudan bu bir qadının müsahibəsi deyirdi. Bu, xalqın, millətin bir qadına toplaşmış şəklinin verdiyi müsahibə idi. Mən balamın bayrağı, şəhid bayrağını evimə gətirəcəm. Evimi ondan bəziyəcəm və qələbə günü də toy bayram eləyəcəm. Bu bilirsiniz nədir? Bax, bu baxımdan mən bugünkü Ağdamın işğaldan azad olunması barədə xəbəri həm bu kontekstə şərh edirəm, həm də təzdən deyirəm, bir də qayıdıram, təkrar qayıtmaq lazımdır bu məsələyə. Burada Rusiyanın, Türkiyənin, bizim qardaş Türkiyəmizin, region dövlətlərinin apardığı İlham Əliyev Azərbaycan dövlətinin səmimiyyətinə hesablanaraq, onun dürüstlüyünə, doğruluğuna, reallığına, gerçəliyinə hesablanaraq apardığı siyasətin böyük rolu var. Mən açıq deyirəm, regionda yaranmış bu vəziyyət Azərbaycan tarixini izləyən kifayət qədər yaşı keçmiş jurnalist olaraq mənim üçün çox yenidir. Heç vaxt Azərbaycan ətrafında belə birlik olmayıb. Yadınızda da belə bir söz var idi ki, ATƏT Minsk qrupu həmsədirləri demişdi ki, dünyada yeganə münaqişə, Dağlıq Qarabağ münaqişəsidir ki, orada Amerika, Rusiya və Fransanın mövqeyi üst-üstə düşür. Dağlıq Qarabağda qazanılmış qələbə yeganə qələbədir ki, orada Rusiyanın, İranın, Türkiyənin, Gürcüstanın və təbii ki, Azərbaycanın fikirləri üst-üstə düşür. Biz ümumiyyətlə, yəni bizim tariximiz əlbəttə öz yerində, amma diplomatiya tarixinə baxsaq yaxın keçmişə, heç dünyada belə bir misalı xatırlamıraq. Mən də xatırlamıram. Mən də sözünüzü xatırlamıram və ona görə də Ağdamın işğaldan azad olunması faktını mən təbii ki, Azərbaycan silahının gücünü, döyüşçülərimizin gücünü, Ali Baş Komandanımızın gücünü birbaşa müzəffər davranışını İstisna etmirəm, bunlar hamısı faktdır, bunlar hamısı əsas faktdırdır, amma xalis diplomatik qələbə hesab eləmək olar və xalis diplomatik də qələbə hesab eləyirəm. Raquf Orucovdan danışdıq, bayaq elə o konteksti istəyirəm, biraz davam etdirək, nə üçün? Çünki Azərbaycanda şəhid adı, şəhidlik zirvəsi, o zirvənin harada olduğunu təbii mən bilmirəm, təsəvvürümə belə gətirmirəm, ancaq sanki bu anlayış dəyişdi, buna münasibət dəyişdi, yəni bu bir daha mı əzəmətli forma aldı deyim? Bu qələbənin gətirdiyi şəhadət xəbərləridir. Ona görə də fikir verin, həm şəhadətə yetirilmiş insanların üzü bizə başqa cür gəlir. Daha nurani gəlir, daha işıqlı gəlir. Həm də şəhidlik, tutaq ki, daxil olan evlərdə bizi qarşılayan anaların, ataların, məsələn, Naxçıvan Muxtar Respublikasından aldığımız ikinci məlumat var. Orada da ikinci video kadrları Naxçıvan televiziyası yayıb. Orada da bir ata, bayaq ki, anaydı, Raqufun anasıydı. Burada bir atadı, ata bayrağı necə qəbul edir, səsi əsir titriyir, amma eyni zamanda qətiyyətlə şəhadət xəbərini necə təntəni ilə çatdırır. Bütün bunları görmək lazımdır. Və mənə elə gəlir ki, şəhidlikdən daha çox biz şəhidlərə və qazilərə münasibətimizi yeniləşdirməliyik. Bugün hər Azərbaycanda kiminsə vəzifədə olması, mənsəbdə olması həmin vətəndaşın daxili mənəvi yüksəlişini insanlara aşılamamalıdır. İnsan bilməlidir ki, ölkənin, vətəndaşının ən ucası şəhiddir. Ən ucası qazidir. Və bugün biz onlar üçün nəsə eləyiriksə, onu onların qabağında borcumuzdan çıxmaq kimi eləməliyik. Onları əksinə, özümüzə növbəti dəfə borcu eləmək kimi bir vaxtlar dəbdə olan tendensiyadan uzaq olmalıyıq, bir mənalı. Biz əvvəl üzr istəməliyik ki, biz saxqalmışıq, amma eyni zamanda borcumuzu yerinə getirib onların
qulluğunda durmalıyıq, onların xidmətçiləri olmalıyıq, yeri gələndə onların ayağına düşməliyik. Çünki onların ayağına düşməsək, biz onların ucalığını başa düşməyəcəyik. Bu çox vacibdir. Şübhəsiz, cənnət elə şəhidlərin analarının ayaqları altında deyərdim ki. Şəhidlik zirvəsi əslində bizim xüsusilə sizin kimi şairlərimizin hesabına daha çox poetik anlayışla qəbul olunur. Amma şəhidlik rütbədir. Şəhidlik insanı adi insandan fərqləndirmək üçün bəlkə də bundan oyanısı yoxdur da. Yəni, şəhid adından böyük adı yoxdur. Və xüsusilə bu qələbə xəbərini gətirən şəhidlərin fikir verin, davranışındakı bu arxeyinlik, öz övladlarının şəhid olmasına qürrə ilə, qürurla, fəxarətlə yanaşmaq, bütün bunların hamısının bir səbəbi də odur ki, şəhid yaxınları, şəhidlərin övladları, həyat yoldaşları, bacıları, qardaşları artıq şəhidlərin əvəzini millətin sevgisi ilə çıxacağına inanırlar. Artıq onlar başa düşürlər ki, buna qədər bəlkə də haradasa yanaşmalarda yanlışlıqlar olub, qazilərə yanaşmaqda, şəhidlərə yanaşmaqda. Bundan sonra olmamalıdır. Bundan sonra şəhid ailələri, qazi ailələri hər bir insanın, hər bir vətəndaşın, hər bir ailənin ağlına gələn birinci ailə olmalıdır, birinci institut təsisat olmalıdır. Riyaziyyatda belə bir şey var da, məsələn, 9 + 4 = 13, 3 yazırsan bir yadda. Bax, o bir yaddadır. Ne inirsən elə, şəhidlik bax, o şəkildə yadda qalmalıdır. Və o, nə qədər ki bizim yadımızda qalır, nə qədər ki bizim yadımızda qalacaq, bizim millətində, dövlətində, xalqında, şəhidlərə münasibətində, şəhadətə münasibətində biz səmimiyyət görəcəyik. Bax, o zamana qədər biz qəlbə ruhunu qoruyub saxlayacaq. Nə üçün mən belə hesab edirəm? Adam həlak olub. Nəyi var? Canından başqa... Bəli, əziz nə var ki? Heç, onu qoyub. Və mən baxıram, sosial şəbəkələrdə bəzi paylaşımlara baxıram. Həlak olmuş şəhidlərimizin telefondan çıxarılan paylaşmalar var. Və onlar övladlarını hətta bizə tapışırıb gedirlər. Bax, övladlarını bizə tapışırıb gedən bu adamların bu dünyada problem olmamalıdır. Biz deyirik ki, şəhidin yeri behişdir. Ahirətdə. Şəhidin ailəsində yeri burada behişdə olmalıdır, bizim yanımızda. Biz bir yeməliyik, 5 onlara verməliyik. Mən bunu pafızsız-azsız deyirəm. Və mən bundan sonra belə də eləməyə çalışacağım. Əlimdən gələn eləməyə çalışacağım. Və bunu da eləmək lazım, bir ölkəyə görsünlər, biz belə eləyirik. Yox. Əksinə, biz o insanların, o zümrənin, o qazilərin, o bizim mənəviyyatımızın, ali təbəqəmizin ayağına əgər Ali Başkomandan getdisə, İlham Əliyev getdisə və hərbi hospitalda, xəstəxanalarda onlarla görüşəndə onlara olan münasibətini açıb göstərdisə və dedisə ki, mənəm sizin arxanızda və mən deyanacam, yadımıza salaq Azərbaycan Prezidentinin dövlət məmurlarına həmişə xalqın xidmətçisi olmaq barədə verdiyi tövsiyələri. Bugün Prezident növbəti dəfə nümunə göstərib. Yadınızdadır, bir ara Respublikan rayonlarına gedirdi İlham Əliyev. İcra başçılarının şikayətlərini, icra başçılarından şikayətləri insanların əlindən alırdı. Hətta hündür bir yerə çıxıb məktubları yığırdı. O bir nümunə idi. Mülki dövlət məmurunun işləməsi üçün ki, baxın, belə eləyin, insanlara belə öyrənin. Bu adım isə məsələn ünvandır. Və yeri gəlmişkən, Real Təlim İnformasiya Mərkəzinin rəhbəri, Real Televiziyasının bir əməkdaşı olaraq bildirmək istəyirəm ki, bizim tərəfdən, şəxsi mənim tərəfdən çox amansız bir yanaşma olacaq. Qazi problemlərinə, şəhid problemlərinə. Fərqi yoxdur 91-ci ildir, 92-ci ildir, 2020-ci ildir. Fərqi yoxdur. Münasibət kökündən dəyişilməlidir. Biz Azərbaycan dövlətinin yenidən qiymətləndirilməsinin, vətən adlı Azərbaycanın yenidən qiymətləndirilməsinin şahidi olduq. Və bu qiymətləndirməni artıq hansısa əmlak komitəsi, hansısa bələdiyyə sədri ölçmür. Əmlakımızın dövlət, vətən olaraq əmlakımızın yeni qiymətini şəhid qanı ölçür. Və şəhid qanının ölçdüyü vətəni, torpağı biz gələcəyə aparmaq istəyiriksə, valutamızın dəyərini, dönərini qoruyub saxlamalıyıq. Biz bilməliyik ki, bu torpaq neçə min şəhidlikdir, neçə şəhidlikdir, neçə milyonluq şəhidlikdir. Hətta nəzərə alsaq ki, bir şəhidin qiyməti minlərlə, yüz minlərlədir, neçə milyardlıq şəhidlikdir. Bax, bu nöqtəyə nəzərdə dövlətimizə yanaşmalıyıq. Mən yadımdadır, yaşım az olanda biz o vaxt dedik ki, bizim şəhidlərimiz şəhid olur ki, biz salamat yaşayaq, şad yaşayaq. Amma
bu dəfə şəhid olan insanlar bizim məzarlıqları xilas elədi işğaldan. Yəni bizim orada canından keçmiş yaxud tarixi şəxsiyyətlərimizin məzarlarını xilas etdi. Yəni işğaldan azad elədi. Bu baxımdan mənə elə gəlir ki, biz şəhid olub və şəhid qanı üzərindən bir metrləri getdikcə sanki bu daha böyüdü, daha möhtəşəmləşdi bu torpaq anlayışı. Elədir. Ümumiyyətlə biz çox dəyərlərdən uzaqlaşmışdıq. Xüsusilə bu ateşkəs dövründə vətəndaşın vətənə münasibətində bir formallıq yaranmışdı. Elə bil ki, belə Rusça deyirlər də, bəzən qalışqa xətrin olurdu. Quş qoyaq. Quş qoymaq, bəli. Amma real qiymət, dövlət nədən ibarətdir, vətən nədən ibarətdir? İndi ailə var ki, bir ailədən əkiz qardaşlar gedib həlak olub. Ailə var ki, mən gördüyüm şəkillərdə də var, videolarda da var, aldığımız materiallarda da var. Ata Qur'an-ı Kerimdən dua oxumalıdır da. Bir əlini torpağa qoyur, dua oxuyur. Amma iki əli ilə bir əlini bir övladının, ikinci əlini ikinci övladının qəbri üstünə qoyub dua oxuyur. Və bu kontaktdır, energetikadır, ruhdur. Atanın övladla qovuşduğu ruhdur. Torpağın vətənə çevrilmə prosesinin bir mexanizmidir, bir detalıdır. Və mən bilirəm ki, Azərbaycan xalqının bu məsələlərə bayaqları adımı çəkdiyim iki misalda münasibətini hiss edirəm bunu. Və ona görə də bu prosesləri köhnə, stereotip qaydalarla qavrayan insanlar, qazi olub, şəhid olub, biz onların bəzi problemlərini həll edirik, bəziləri növbəyə qoyuruq. Mən düşünürəm ki, burada dövlətin üzərində bütün işləri olmamalıdır. Hamımız bilirik ki, qonşumuzda şəhid var, tutaq ki, məsələn. Qazi var, məsələn. Bizim günümüz onunla başlamalıdır. Və mən bunu hər bir vətəndaşımıza arzulayıram. Əgər biz bunu elə bilməsək, buna nail ola bilməsək, o şəhidlərin ruhu bağışlamaz. Allah bilmirəm, yəqin Allah böyüdür bağışlayar. Amma şəhidlərin ruhunun bağışlaması da çox vacibdir. O adamlar bilməlidirlər ki, onların qoyub getdiyi övladları, yaxınları, ataları, anaları, ana üst çiynində apardığı şəhidin tabutunu yadımızdan çıxarmayaq. Həyat yoldaşı şəhid həyat yoldaşının tabutunu çiynində aparır. Bax, bütün bunları unutmamalıyıq. Biz gərək bütün bunları nəzər alaq və bundan sonra qələbə Azərbaycanının vətəndaşı olduğumuzdan fəxrlədiyimiz kimi şəhadət Azərbaycanının da bizim boynumuza qoyduğu məsuliyyəti dərk eləyir. Bu qələbə himnimizi bizim dilimizə qaytardı, məncə. Bayraqlarımızı bizim evlərimizə qaytardı. Biz bayrağı şəxsən, yəni çəkinmədən deyirəm, hansısa tədbirlərdə, bayramlarda görürdük. Yəni bu təbiidir. Amma bu gündəlik görə biləcəyimiz bir rəmz oldu. Yəni hər evdə, hər eyvanda bayraq görürük. Bizi bayrağımıza qovuşdur deyən bu qələbə. Mən ümumiyyətlə himnimizə baxanda bizim himnimiz çox maraqlı bir diplomatik himindir həm də. Biz gəl himnimizi yadımıza salaq. Sənən ötürü can verməyə cümlə şəkilçini istəyirəm deyək. Hazırız, hazırız. Qadiriz. Qadiriz, hazırız. Biz həmişə xəbərdə türkü saxlamışıq. Və bugün Azərbaycan və Türkiyə bayraqları bizim tanklarımızın üstündə işğaldan azad olmuş ərazilərə daxil olursa, kök və şəkilçi bir yerdədir. Biz şəkilçimizi heç vaxt dəyişmədik. Ən körpə erməni də bunu bilir. Bu vacibdir. Və himnimizin bizi apardığı bu məcra, bu istiqamət ilk növbədə mən belə emosionallığın tərəfdarı deyiləm. İlk növbədə bizi gərək yenidən doğulmağımıza vadar elədiyinin fərqində olsun. Yəni biz açıq deyək, bu qələbə ilə yenidən doğuldu. Bu qələbə ilə yenidən doğuldu. Bu həmin xalq deyil. Bu həmin mən Ali Baş Komandanın çıxışlarına baxıram və çoxdan izləyirəm də İlham Əliyevin həm buradakı çıxışını, hökumətin iclaslarındakı çıxışını, bu yaxınlarda Şuşanın işğaldan azad olması günü münasibətlə hazırladığımız xüsusi buraxılışdı, mən onlara vermişdim. 2003-cü ildə çıxışı, 2008, 2013, 2018. BMT-nin Azərbaycanla münasibətlərin yaranmasının hansısa il dönümü münasibətinə verdiyi qəbuldakı çıxışı, BMT-nin tribunasından çıxışı, şəhid ailələrinin görüşündən çıxışı. Bütün bu çıxışlara baxırsan və görürsən ki, sən Azərbaycan vətəndaşını İlham Əliyev necə dəyişir, necə dəyişir, necə dəyişir, asan xidmətdən dəyişir, dost xidmətdən dəyişir. Safiyə var idi.
intellektual zeka Azərbaycana onunla dəyişir. Yəni dəyişik, dəyişik, dəyişik. Və mən əminəm ki, əgər bizim içimizdə haramı halal yıxmasıydı, asan xidmətin bizə gətirdiyi, təbii ki, prezidentin qürurlandığı bu layihə içimizə gətirdiyi o halallıq olmasaydı və bütün bu proseslər hamısı bir yerdə, ümumi həcm olaraq İlham Əliyevi qalib dövlət başçısı eləməsəydi, bu günlərə qələbədən danışmaq yəqin ki, mümkün olmazdı. Bayaq dediyimi təkrar edirəm. Diplomatik səviyyədə qazandığımız qələbə, baxın, bizim bir vaxtda günahlandırdığımız Rusiya var idi. 366-cı mutatıcı Polk, Xocalı. Mən bütün tamaşaçılarımıza xahiş etmək istəyirəm ki, içəridə bəlacə bir dəyişiklik eləsinlər. Rusiya bir müttəfiq kimi yanaşmağa çalışsınlar və görəcəklər ki, Rusiyanın bu qələbədəki, bizim qələbəmizdəki, diplomatik qələbəmizdə, noyabr ayının 10-da imzalanmış bəyanatda nə qədər böyük rolu var. Bugün regionda Türkiyə də var, Rusiya da var, Azərbaycan da var, İran da var, Gürcüstan da var. Mən bir mənalı şəkildə qələbiyə vahid, tam qələbə kimi baxıram. Bugün bu qələbənin qazanılmasında Azərbaycan xalqı, Azərbaycan Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandanı, Azərbaycan əskəri, Azərbaycan şəhadəti və Azərbaycan şəhidliyi institutu çox böyük yer tutur. Çox böyük yer tutur. Və bizə bir söz var ya, haqqı Allahdır. Məncə, haqqı Allahdır sözünü tutaq ki, ya haqq, ya Allah deyib, asqıran adamın yanında dilimizi gətirməklə onu xırdalaşdırmayaq. Azərbaycanın Ermənistan üzərində, Ermənistanın bütün keçmiş rəhbərliyi, Sarkisyan və Koçaryan üzərində, bütün o erməkçilik ideologiyası üzərində qələbəsini məhz haqqı Allahın tərcüməsi deyək, qəbul eləmək lazımdır. Bax, bu göstərdi ki, haqqı Allahdır. Bu göstərdi ki, Azərbaycan prezidenti qələbəsini görürsünüz, necə açıq elan edir. Açıq elan edir. Mən qələbə çalmışam, biz qələbə çalmışıq, biz açıq imzalamışıq, biz səmimi olmuşuq, dürüst olmuşuq və dürüst. Ermənistanın məqlubiyyətinin əsas səbəblərindən ən vacibi elə onun yalan üzərində qurulmuş siyasəti idi. Dağlıq Qarabağın ona məxsus olduğunu deyəndə yalan danışırdı. Dağlıq Qarabağda başlanan hərbi əməliyyatlar, sülhə məcburiyyəti əməliyyatlarının nəticələri barədə danışanda yalan danışırdı. Və onun elan elədiyi bütün o xəbərlərin yalan olduğunu prezident çıxışları ilə vurub hamısını təksib edirdi. Və bu həqiqətin yalan üzərində qələbəsi dəndi. Onun prezidentin Füzuliyə səfəri zamanı maşını idarə edə-edə siyasi prosesləri idarə etməsi mənim diqqətimi cəlb etdi. Və həmin anda qarışıq duyğular vardı. Yəni prezident həm maşını idarə edir, həm uzun illərdir getmədiyimiz yolu gedir. Eyni zamanda dünyaya çatdırdıqları həqiqəti bu dəfə artıq belə deyək, studiyada və digər şəraitdə yox, artıq maşında çatdırır. Yəni, prezidentlə xalqın arasındakı belə deyək, əlaqənin birbaşa olmasında xalqın nə qədər istəyi olubsa, prezidentin bir o da istəyi olub. Yəni, bu qarşılıqlı baş verdi. Xalq öz əlindəki vasitələrlə prezidentə yaxın olmağa can atdı. Prezident öz əlindəki vasitə, yəni telefon vasitəsilə. Bayaq prezidentin müraciətində çox vacib bir məqam oldu. Elə dediyinizin bir növ qüvvəti olaraq onu xatırlatmaq istəyirəm. 1990-91-92-ci illərdə Ermənistan işğala necə nail olmuşdu? Mülki əhalini qətlə yetirib, yaranmış xoftan istifadə edib əraziləri ələ keçirmişdi. Təbii ki, səriştəsiz hakimiyyət faktoru da var idi. Bütün bunlar ayrıca bir söhbət mövzusudur. Buna toxunmaq istəmirəm. Yəqin ki, vaxt olanda toxunmaq da olar. Həmin texnologiya bugün işləmədi. Ermənistan həmin o köhnə texnologiyanı işə salmaq istədi və bu alınmadı. Gəncədə atdıq raket, Tərtərə atdığı raket, Bərdə atdığı raket. Onlar hamısı məhz 1991-ci ildə onların dişlərində qalmış şirə hesablanmışdı. Yenə atacaq, yenə panik olacaq. Özündən necə hesablamışdılar? Gəncədə təxminən bir 500 min nəfərlik şəhərdir. Ölkənin ikinci, Qafqazın, Cənubi Qafqazın dördüncü böyük şəhəri. Ümumiyyətlə, Qafqazın desən dördüncü şəhəridir. Əhalisinin sayına görə, əhalisinin ərazisinə görə. Bu baş verməyəndə əslində onlar anladılar ki, artıq bu Azərbaycan, Azərbaycan deyil. Və qəbristanlıqları atışə tutdular. Baxın, nə baş verir? Ağdamı tərk eləməlidirlər, onu əbir bəyanatına görə. Ağdamı tərk eləyirlər. Amma yol üstünə inirlər, evlərinə işçilərini od vururlar, mal qaralarını kəsirlər, tökürlər, tikət parçı eləyirlər, atırlar. Eyni şey Kəlbəcərdə eləyirlər. Hətta elə vəhşilər eləyirlər ki, kəsib doğradıqlarını, içalatını belə çıxardıb dağıdırlar. Bu, ümumiyyətlə, erməniçiliyin xarakteridir, xüsusiyyətidir. Fikir verirsinizsə, Prezident İlham Əliyevin apardığı siyasət nəticəsində Ermənistan
30 ildə insanların yadından çıxa biləcək xırdalıqları belə xatırladı. Biz Xocalı soyqırımından danışırdıq, düzdür. Onların talançılığından danışırdıq, düzdür. Mənim yadımdadır. Laçından deməli bizim vətəndaşlarımız İdərgin sallanda, ermənilər Laçını işğal edəndə, Laçının girişində bir dönvaz maşını var idi, o yanırdı. Və arxasında DNF var idi, oradan da alov çıxırdı. Və biz adətən reportajı verəndə deyirdik ki, ermənilərin ateşi nəticəsində texnika yanıb, evlər yandırılıb filan. Bugünləri həmin hərəkəti ermənilər eləməklə o hadisələrin müəlliflik hüququnu təzədən geri oxuyurlar. Mən demirəm ki, insanları tutaq ki, iç alatı çıxarılmış canlarla müqayisə eləyək. Söhbət yanaşmadan gedir. Ermənilər buna qadir olduqları növbətdə də göstərdilər. Baxın, biz Şuşada Göhərağa məscidinə daxil olduq. Hamı deyir ki, Göhərağa məscidi remont olunub, nə bilim, təmir olunub filan. Amma Göhərağa məscidinin təmir olunma səbəblərini də biz bilirik. Ermənilər bunu sadəcə olaraq ona görə eləmişdilər ki, dünyaya sübut eləsinlər ki, bu farslarındır və onu təmir eləyib saxlamışdılar. Və digər məscidlərdə baş verən prosesləri ki, biz unutmadıq. Qubatlını yadımıza salaq, Füzunu yadımıza salaq, Ağdamın öz məscidini yadımıza salaq. Bu məscidlərdə bunlar nə oyunlardan çıxıblar, nə oqalardan çıxıblar. Mən əminəm ki, İranın ali lideri Ayətullah Xameneyi Qubadlıdakı, Zəngilandakı, digər işğaldan azad olmuş ərazilərimizdəki məsciddəki biabırçılıqları, Allahın haram vurduğu heyvanların oraya qaçışmasını görüb qəti şəkildə o bəyanatı qoydu ortalığa. İran həmişə Azərbaycan ərazi bütövlüyünü dəstəyib. Bu aydındır. Və İran hətta 2016-cı ildə Azərbaycandan müqavilə imzalamışdı. Xudafərin körpüsü ətrafında istismarla bağlı filan. Azərbaycanla, baxmayaraq ki, ərazi işğal altında idi. Amma məhz məscidlərdə donuzların, çoşqaların o şəkildə gəzməsi, qaynaması, batırması, oranı murdarlaması bütün müsəlman dövlətlərinə bir siqnal oldu. Mişan mənim, biz qayıtmağa başlamışıq, təbii ki. Yəni, ordu olaraq daxil olduq Ağdama, artıq komendant təyin olundu. Yəni, biz qayıdırıq və bu qayıdışı təbii ki, hamıdan umuruq və gözləyirik. Qayıdış artıq var. Qayıdış var. Bilirsiniz, bəzən hadisələr o dərəcədə sürətlə dəyişir ki, biz dilimizi gətirdiyimiz informasiyaların hər birinin xarakterindəki tarixliyə fikir vermirik. Bir neçə gün bundan qabaq çox maraqlı bir tarix hadisə baş verdi. Amma o qədər tarix hadisələr var ki, biz o tarix hadisəni yəqin ki, adi, sıravi bir xəbər kimi verdi Yefirə. Azərbaycan Prezidenti Şuşaya yolun çəkilməsi ilə bağlı qərar verdi. Tarixi bir qərar. Axtarsaz, bugünləri Şuşada məscidimizin elektrik enerjisi ilə təchiz olunması barədə yayılmış Azərşığın da xəbəri tarixidir. Yəni, hər bir addım tarixidir. Ora qədəm qoyan ilk jurnalistin də. Məsələn, bugünləri mən baxdım, İctimai Televiziyanın əməkdaşları Ağdama yollanan hərbi texnikanın fonunda stand-up edirdi. Bax, o qardaşımızın həyatında bu tarixdir. Və mənim jurnalistika taliyimdə də o tarixdir. Yəni, bugünlərə o qədər tarix proseslər baş verir ki, qayıdış mütləq olacaq və mütləq olmalıdır. Biz ermənilərə vuruşmağı göstərdik, necə ola bilər. Biz ermənilərə yaşamağı da necə ola bilərini göstərməliyik. Və biz onlara göstərməliyik ki, sizin deyildi, ona görə bugün deyildi. Biz bizim olanı göstərəcəyik. Putinin müraciətində, müsahibəsində maraqlı bir yer var idi. Bütün dünya deyir, qəbul edib ki, Dağlıq Qarabağ və ətrafındakı ona bitişik rayonlar Azərbaycana məxsusdur. Bilirsiniz, bu bəyanat, bayaq dediyimiz o cümlələrin fonunda bəlkə də kiməsə adi gəlir, statistik gəlir. Yox, bu bəyanata tarixidir. 1988-ci ildə, 89-cu ildə, 88-ci ildə Mikhail Qarbaçovun müraciəti var idi. Bap-balaca bir müraciət idi. Üst-üstə bəlkə də bir 24-25 sətirdən ibarət müraciət idi. Müraciət birinci dəfə Azərbaycan xalqına və Dağlıq Qarabağ sakinlərinə edilmişdi. Orada bir yer var idi ki, Dağlıq Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Biz ondan sonra Rusiya Federasiyasının heç bir rəhbərinin dilindən, bu cür bir mənalı şəkildə, bu cür açıq şəkildə Dağlıq Qarabağın Azərbaycana məxsus olduğu və ətraf rayonların Azərbaycana məxsus olduğu və bütün dünyada bu ərazi bütövlüyümüz tərkibində tanınılan fakt olaraq etiraf olunmamışdır. Təkrar edirəm, Türkiyə, Azərbaycanın bir nömrəli müttəfiqi və qardaşı Türkiyə bu regionda mənəvi siyasi dəstəyi ilə
Azərbaycanın yanında oldu və Azərbaycanın mövqeyinin beynəlxalqlaşması, Azərbaycan həqiqətinin beynəlxalqlaşması istiqamətində müstəsna rol oynadı. Amma 10 noyabr qətnaməsi, 10 noyabr bəyanatının imzalanması hərbi hərəkətlərin dayandırılmasını mümkün edən əsas səbəb kimi. Rusiya Federasiyasında bu münaqişənin tənzimlənməsində və bugün Ağdamın geri qayıtmasında əhəmiyyətini gəlin layiqincə qiymətləndirir. Bu müsahibənin Ağdamın işğaldan azad olunmasından 2-3 gün qabaq verilməsi də elə belə deyildi. Kəlbəcər ləngidilməsindən sonra Putinin bu bəyanatı verməsi və orada fərqləndirməsi və vurğulaması ki, sual var idi, yadızda da deyir ki, orada kimsə gəlib dəyişə bilərmi bu bəyanatın şərtlərini? O da deyir ki, bu həmin etmək istəyən insan üçün və yaxud dövlət üçün intihar ola bilər. Bax, bu, məhz o bəyanatın verilməsinin bir səbəbi də buydu. Türkiyə, Azərbaycanın qardaşı, dostu, bir nömrəli müttəfiqi kimi Azərbaycanın Dağlıq Qarabağın işğaldan azad olunmasındakı rolunun, belə deyək də, məhkdaşlarının biri kimi öz rolunu oynadı. Amma 10 noyabr bəyanatı işğaldan hərbi yolla yox, həm də diplomatik yolla azad olmaq mümkünlüyünün qarantı kimi çox vacib əhəmiyyətə malikdir. Təşəkkür edirəm, İlşam əlim. Mövzunu davam etdirəcək gün ərzində təbii ki, qonaqlarımızla. Minnətdaram bir daha. Biz imarətdən Bayquşu qovduq, xarabalıq etdiyi, ermənilərin xarabalığa çevirdiyi torpaqları abadlaşdıracaq, gözəlləşdirəcək. Çünki ora bizimdir, hələlik.